Türkiyə silahları Ukrayna müharibəsində özünü ən etibarlı silahlardan biri kimi nümayiş etdirməkdədir və bu tendensiya da artan xətt üzrə inkişaf edir. Daha əvvəl biz RTB-2-dən danışırdıqsa, sonra dəniz əkvatoriyasında biz TBE-3-lərdən Baş etdi Türkiyənin bayraqlarının növbəti dəniz əməliyyatlarını yerinə yetirmək üçün daha uzaq mənzilli bir versiyasının Rusiya gəmilərinə, Rusiya dəniz donanmasının hərbi gəmilərinə daha uh -huh. dərəcə qarşı effektiv mübarizəsinə şahid olduq. Demək olar ki, bütün bunların fonunda eyni zamanda Türkiyənin də reaktiv mühərrik və aviasiya mühərrikləri sayəsində bir-biri ilə bağlı olan sistemlərdə əslində irəliyə doğru addımlarını müşahidə etdik. E Türkiyənin torpedolar istiqamətində irəliyə doğru yeni torpedalara dəniz vasitələsi. Bunların hamısı bir-birinə sıx əlaqəli. Mühərrik məsələsi var. Bəli, o, o. bəli. Təbii ki Ukraina reaktiv mühərrikləri, aviasiya mühərrikləri sahəsində bir dünya liderlərindən biri olub. Biz də daim sərgilərə gənlər öz məhsullarını göstərdilər. Məs Türkiyə ilə Ukraynanın bu əlaqələr qurulduqdan sonra Türkiyənin pilotsuz və reaktiv hədliyyə sistemləri ilə təchizatına dair görünür qərarlar əldə olunub. Biz daha çox E, puaları görsək də reaktiv yaylı mataşi sistemlərinə dair görüntülər əlimizdə, e, noyabr ayına qədər demək olar ki, yox idi. Hı hı. Amma e, ehtimallar var idi. Bunu da səsləndirirdi ki, yəni ola bilməz ki, ən müasir pualar verilsin, amma digər silahlara məhdudiyyət qoyulsun. Bilirsiniz ki, silah ixracatı e, həm də siyasi bir qərardır. Yəni ölkələrin bir-birinə etibarı, etimadı və e, e, inamı tam olmalıdır ki, bir-birinə e, belə deyək, müasir silahlar ötürsünlər. Hindistanın verdiyi pinaka deyil ki, məsələn, 50 il bundan əvvəl istehsal olunub, kimsəyə də artıq lazım deyil. Çünki o birincisi plagiatdır, ikincisidə ki, e, töünəlmiş plagiatdır. Yəni o idarə olunmayan bir silah sistemi müasir dünyada kimsəyə lazım deyil artıq. Bu artıq bilirsiniz buna necə baxılır. E, pulun paranın havaya sovrulması kimi. Hı. Niyə bir hədəfə qarşı biri var, idarə olunan bir raket atasan, biri var, beş raket atasan. Görünür Ukrayna tərəfində lazer idarə olunma tuşlama məsələsində hı hı. Türkiyəli mühəndislərin o beyin məhsulu Ukrayna'nında reaktiv mühərriklər üçün daha uzaq mənzilli reaktiv mühərriq, e, raketlərin istehsalını təkam verdi. Bu da normal bir şeydir. Biz necə Belarusdan Palanez alırdıq. Onda Ukrayna da eləcə TRLG-nin e, lazerlə idarə olunan, lazerlə hədəfə tuşlanan bir versiyasını aldı və görüntülərdən də məlumdur ki, onlar e, Azərbaycanın e, vətən müharibəsində həyata keçirdiyi e, belə deyək, e, hibrid tətbiqi təkrarlırlar. Yəni bayraqlar e, ilə e, hədəf göstərilir reaktiv sistemlərə. Yəni <laughs> o, raketin, hədəfə bəli, hədəfə hədəfə lazerlə hədəfə tuşluyur. Artıq e, e, heyət idarə eləmir raketi. Raket özü göstərilən lazerin göstərdiyi nöqtəsini tutur. Ülazar, ədalat bəyə mən təklif edirəm biz Ukraynalı ekspert Vladimir Kapçakın fikirləri ilə də tanış olaq. Çünki bu haqqda mən təbii ki, Ukraynalı hərbi ekspertlərlə söhbət etməyə bilməzdim. Gəlin birlikdə dinləyək. Buyurun. Qirəstvuyu, uvažayemye kollegi. Türk Haymar adılandırılan bu Telergi 230 yaylı matəşir reaktiv artliqa sistemləri haqqında öncə onu qeyd etməliyəm ki, Ukraynanın rəsmi mənbələri bu haqqda hələ məlumat yaymıblar. Ola bilsin ki, belə rəsmi məlumat heç yayılmasın. Müharibə başlanandan bu günə qədər biz dəfələrlə xəbərin reallıqdan öndə gəlməsinin şahidi olmuşuq. Türkiyə haqqında danışdıqda isə burada Türkiyə ilə Ukrayna arasında mövcud olan geniş mənada münasibətlərin siyasi incəlikləri də nəzərə alınmalıdır. Lakin xəbərlərin həqiqətə uyğun olduğu təqdirdə mən bu silah sisteminin hərbiçilərimiz tərəfindən alınmasını və istismar edilməsini təqdirəlayiq sayıram. Taktiki texniki göstəricilər artıq mənbələrdə mövcuddur. Düşünürəm ki, verilişinizdə artıq bəhs etdiyiniz lazer tuşlaması, məsafə üstünlüyü və s. kimi şeylərə də varmayacağam. Aydındır ki, silahlı qüvələrimiz üçün bu çox faydalı bir silahdır. Bu eyni zamanda Ramshthain razılaşmalarının da real işləməsinin göstəricisidir və vahid NATO standartları çərçivəsində işlənib ortaya qoyulan TELERCİ 230-lar təbii ki, hazırki vəziyyətdə Qərbi Ukraynaya hərbi texniki yardımın həcmi çərçivəsində universal və asan uyğunlaşdırıla biləcək bir silah sistemidir. 155 millimetrlik mm toplarla da analoji vəziyyətdir. Düşünürəm ki, Türk Haymarsa o qədər də düzgün deyil. Çünki TLRC 230 lisenziya üzərində istehsal edilmir. Nədəki Haymarsın birbaşa texniki baxımdan içsiz deyil. Texnologiya qərb texnologiyası olsa da, TLRC 230 Türkiyənin Roketsan şirkətinin öz beyninin məhsuludur və müstəqil yaradılıb. Növbəti dəfə Türkiyə dövlətinin hərbi sənaye sahədə atdığı düzgün addımların bəhrəsi göz önündədə. Bu sistemlərin real döyüş şəraitində sınaq baxımından hazırda Ukrayndan yaxşı yer yoxdur. Əsas məsələ düşündüyümə görə Telerci 230-ların uğurlu şəkildə digər sistemlərlə vahid məlumat və idarəetmə karkasına inteqrasiyasıdır ki, bu silahın maksimal dərəcədə effektiv istifadəsini təmin edir. O cümlədən pollarla birlikdə fəaliyyətdə nəzərdə tutulur.